Qadınlar hamısı çox gözəl məxluqdur. Xanımlar deyəndə ağlımıza ilk olaraq o gəlir ki, qayğı gəlir. Əlbəttə ki, sevgi, məhəbbət, hörmət. 8 mart ümumiyyətlə qadınların hüquqları günü kimi qeyd olunmalıdır. Qadına gül almaqla onun hüququna təmin etmək eyni şey deyil. Ürəyim əzdiyisə onu da hədiyə eləmişəm. Kitab da hədiyə eləmişəm, gül çiçək də hədiyə eləmişəm. Yəni, bəyənmədiyim bir hədiyə olmayıbdır. Alınan hər bir hədiyə mənim üçün çox dəyərlidir. Çünki düşünülüb alınan bir hədiyədir. Maraqlı bir hədiyə qəbul edəməmişəm bugünə kimi. Bir qadın üçün ən gözəl hədiyə ailə onun uşaqlarının xoşbəxtliyidir. Fikirlər əsasən boylarına görə qiymətləri fərqlənir. Ona görə qiyməti biraz, onlara baxanda biraz bahadır. Bunun bir ədədi 10 manat. Burada da 25 dənə rozadır, 250 manat olur. Normal temperaturda qalır 1 həftə, 6 gün. Onların özlərinin mənə qoyduğu hədiyələri, hörmətləridir. Mənim iki evladım var. Hər ikisi mənim üzümə gözün ana bayramını mübarək desin. O mənim üçün ən gözəl hədiyədir. Bu yəni imzə əl işini göstərə bilərəm. Gördüyünüz kimi çox gözəl, yəni işlənib bir səliqəli şəkildə. Qiyməti də yəni sərfəlidir. Yəni 35 manat 99 qəpikdir. 4 azindən yəni 80-100 qədər qalxır. Çünki varsa demədim. Son aldığım hədiyədən danışmaq istəyərdim. Çox, yəni mənim üçün qeyri-adi bir hədiyə oldu. Belə ki, mənə öz kuklamı hazırlayıb vermişdilər. Yəni, çox qeyri-adi idi. Sevgilimin səyahat planlaması olardı məndən gizlicə. Çox sevindirərdi məni. Sabina parfümeri şirkətində hal-hazırda böyük endirimlər başlayıb. 70%-ə qədər endirimlərimiz davam edir. 28 fevraldan martın 10-una qədər yararlana bilərsiniz. Endirimlərin faizi brendlərdən asılı olaraq dəyişir. 10%-dən ta 70%-ə qədər endirimlərdən istifadə edə bilərsiniz. Hələ ki, yəni elə bir kreativ bir hədiyə olmuşdu indiyənə qədər. Amma belə misal üçün yolda gedəndə və yaxud da dərsdən çıxanda tələbə etdə biz belə maraqlı bir şey, yəni gözlənilmədən olan bir şey olsa daha maraqlı olardı. Ümumilikdə fix bir menyu hazırlamışıq və cütlüklərə depozit olaraq 30 manat dəyərində bir məbləğ qoymuşuq və o məbləğin üstündə işləyəcəkdi bütün qarsonlarımız. Qadının ən böyük hədiyəsi mən elə düşünürəm bir qadın kimi bənzər bir gül ola bilər. Anam almışam, yəni gül almışıq, qızıl gül almışıq, vətir almışıq. İndi inşallah da qardaşımla bir yerdə yəni bir dənə qızıl sep almaq fikrimiz var anamda. Satdığım meyvələrdən alacağam, qəşə dikçək gülləri alacağam, nəvələrim sevinsin. Bunu sadəcə satış üçün hazırlamışıq. Kim istəsə verəcək dəyini. Qiyməti nəzərdə tutmuşuq 100 man. İki nəfərlik masamız adətən 10-20 arası təşkil edir. Onun evki gözəl və abuhavalı, romantik bir gün keçirməsi üçün hazırlanmışıq. Sizi hazır gözləyirik. Əslində o hədiyəni ad günümə gözləyirdim. Ancaq indi 8 marta gözləyirəm. iPhone X. Ən çox istədiyim hədiyələrdən biri sürücülük vəsiqəsidir. İnşallah bu 8 martda əldə edərəm.
gələn qadınların da hər birinə əlbəttə ki, öz aramızda kiçik bir hədiyyəmiz olacaq. Hamısına hədiyyələrini təqdim edəcəyik. Xidmətimiz də ki, hər zaman olduğu kimi səhər tezdəndən axşama kimi xidmətimizdir. Azərbaycan xalqını, qadınlarını, 8 mart qadınlar bayramı münasibətilə təbrik edirəm. Qadın hüququ qorunur, pişiyin hüququ qorunur, heyvanın hüququ qorunur. Amma heç arada eşitməsəm ki, kişi hüquqlar qorunsun. Biraz da bizi düşünür.